Əsgərim. Şeirin müəllifi şair Məzahir İskəndər. Şeiri səsləndirir şairə Telli Sənə Borçalı. Vüqarında əlincə bəz qalası, nərə çəkib quşu göydən salası, hər birisi bir Koroğlu balası. Alovum, atəşim, közüm əskərim, iftixarım, canım gözüm əskərim. Nə qorxmayan bir acıdan, ağrıdan, nə tufandan, nə borandan, yağdan, əzmi düşmən sıraları dağdan, əlim, qolum, sazım, sözüm əskərim, iftixarım, canım gözüm əskərim. Hər birinin bir dağ gücü qolunda, kəsə bilməz dünya gəlsə yolunda, bu müqəddəs, bu şərəfli yolunda, Tanrım versin sənə dözüm, əskərim, iftixarım, canım gözüm əskərim. Oğul dedi, oğul dedi, vətən səni bəslədi. Oğul dedi, oğul dedi, vətən səni səslədi. Oğul dedi, oğul dedi, ümidini kəsmədi. Qurban olum sənə özüm, əskərim, iftixarım, canım gözüm əskərim. Əskər getdin gülüb, gülə güləsən, vətən ana, ana vətən biləsən, son döyüşdə qələbə ilə gələsən, bəy toyunda durum süzüm, əskərim, iftixarım, canım gözüm əskərim.